Salam uşaqlar, necəsiz? Sağ olun. Çox sağ olun, mən də yaxşıyam, yaxşı olun. Keçən dərsi bir yada salaq, bir müzakirə eləyək. Deməli, yer kürə formasındadır. Ekvator uzunluğu... Dayanın. Axırıncı sözüm nə oldu? Bir dur, ayağa qeyd edə. Bax, bilmirsən. Axırıncı sözümü belə bilmirsən. Dərsə diqqətlə qulaq asmaq lazımdır. Ağır olsun sənə, ayıb olsun, mənifətsiz, otur. Salam uşaqlar, necəsiz? Yaxşı olasınız. Mən gələndə belə bir fikrə düşdüm ki, biz uşaqlarla çoxdan da sual cavab eləmirik, biz sual cavab biləyək, biliklərimizi artıraq. Bir də başlayıq elementar bir sualdan, yer nə cürdür, nə formadadır? Bəli, sənə deyirəm. Deməli, yer kürəsi maili bir... Xeyr, savadsız bir cavab verirsən, yer kürə formasındadır. Bu mənə lazım deyil, mən bunları bilirəm, bu sizə lazımdır. Bu nə savadsızlıqdır, mən anlamıram. Bu gənclərdə, yeni nəsildə ayıb olsun, mərifətsizlik etməyin, dərs oxuyun. Salam uşaqlar, necəsiz? Bildiyiniz kimi biz coğrafiya dərsinə təzə başlamışıq. Ona görə də ilk dərsimizdə sizə Globusun yaradılışından danışacaq. İlk dəfə Globus Əl-Burini tərəfindən qərbdə yaradılmışdır. Xeyr, mənim şərqdə yazıb. Belə çox bilirsən, gəl özün dərsdə. Bu nə mədəniyyətsizlikdir? Müəllimin sözünü kəsirsən. Ayıb olsun. Salam uşaqlar. Necəsiz? Sağ ol. Sizə sağ ol, çox sağ ol övladım, çox sağ ol. Gəlin biz sizdən bir sual cavab eləyək. Ceyhunla başlayaq. Ceyhun ozon qatının yaranmasından bəhs elə. Müəllim o dərsdə yox idi, Meyvəl. Necə yəni yox idin? Gəlməmişdim. Dərsdən yayınmaq nədir Ceyhun? Dərsdən yayınan elimdən yayınır. Ayıb olsun sənə. Məsuliyyətsiz olma. Ayıb olsun sənə, axırıncı dəfə olsun. Başsın. Bu nə mədəniyyətsizlikdir? Bu nə tərbiyyəsizlikdir? De mənə. Sən evdə də stolun üstündə oturursan, stol axı kitab, yemək yeridir. Mədəniyyətsizlik etmə, ağır olsun. Axırıncı dəfə olsun. Salam uşaqlar. Uşaqlar, sakitçiliyə biraz riayət edək. Bildiyiniz kimi coğrafiya elminin ilk əsası, uşaqlar, sakitçiliyə biraz riayət eləyək. Bildiyiniz kimi coğrafiya elminin ilk həftəsində ilk və bir çox... Ey, bu nə mədəniyyətsizlik? Bu nə tərbiyyəsizlikdir? İkiniz də vabşey, durun, yerinizi dəyişin. Ayıb olsun, bura oxumağa gəlirsiniz, danışmağa deyil.